Nizami Gəncəvinin heykəli, hao əsər dahi Azərbaycan şairi Nizami Gəncəviyə 1949-cu ildə Bakı şəhərində qoyulmuş abidə. Heykel Bakı şəhərində Nizami meydanında İstiqlaliyyət Əhməd Cavad Azərbaycan və İslam səfərlik küçələrinin kəsişməsində qoyulmuşdur. Heykəlin açılışı 1949-cu ilin aprelində olmuşdur. Heykəlin müəllifi Azərbaycanın xalq rəssamı Fuad Əbdürəhmanov, memarlar Mikayil Hüseynov və Sadiq Dadaşovdur. Heykəl 9 metrlik, 8 bucaqlı postament üzərində qoyulmuş 6 metrlik bürünc abidədir. Tuncdan tökülmüş Nizami Gəncəvinin fiquru ayaq üstə durmuş vəziyyətdə ucaldılmışdır. Nizaminin əlində lələ halında bükülmüş kağız vardı. Onun nəzərləri Nizami Muzeyinin Azərbaycan ədəbiyyatı klassiklərinin heykəlləri qoyulmuş eyvanına yönəlmişdi. Şairin obrazının bitkin açılması üçün heykel təraş qədim Azərbaycan libasından, əbadan və çalmadan böyük məharətlə istifadə etmişdir. Əbanın iri, ağır bükükləri qalın kip parça təsəvvürü yaradırdı. Başına dolanmış çalmanın bir tərəfi onun çiyinə düşmüşdür. Abidədədəki nizamının üzündən və simasından onun bütün görkəmindən müdriklik və böyüklük oxunur. Dahi Nizaminin tünd heykəli 8 üzlü qırmızı granit özül pidental üzərində yüksəlir. Onun üzərində Nizami Gəncəvi dövrünün Azərbaycan memarlıq elementlərindən istifadə edilibdir. Abidə aşağıdan postamentin üzlərinin sayına görə 8 tünd barelyefdən ibarətdir və eni 1 metrə qədər olan qorşaqla dövrələnmişdir. Bunların 7-sinin üzərində Nizaminin Xəmşərisi sinin sujetlərinə aid şəkillər verilmişdir. Burada biz dağları yaran Fərhadın və atbelində Şirinin sevgililər, Leyli və Məcnunun hökmdar nişabə ilə söhbət edən Makedonyalı İskəndərin, Əştaha ilə vuruşan Bəhramın, bayquşların söhbətinə qulaq asan Şahla onun vəzirinin və Nizaminin poemalarındakı başqa unudulmaz obrazların təsvirlərini görə bilərik.